Hanım kız, buralarda həddindən artıq vəhşi yırtıcılar və həşəratlar məskunlaşır. Biz sizi mütləq xilas eləməliyik. Vay vay vay. Oturun maşına. Yok. Ne dedi? Yok dedi. Az neci yanıyor az? Ciğerin yansın sen. Zadni, Vagula zadni. Ümumiyyətlə Vagula heç vaxtı zadni atmayıb. Daha keçib dayı. Ay ana. Öldü. Öldürdüler. Kim ölür? Kim? Vagule neyledin? Vagule neyledi? Aa! Vagula. Bu kimdi? Aa Vagula kardeş ne tersen? Ne var ne yok? Beni tanımadın. Allah benim de Vagula. Ya bu gel uşaqla beraber bir yerde böyümüşük. Sen onda bağda uşaq idin. Ben bildim sen beni tanıyacaksan. Bildim. Ayda. Neyinəm salasız? Ne oldu? Hara sağırır? Hara getirdi? Ne deyir? Hiç ne demir? Ama ne diyecek yazık? Kişi ölüb ki. Mabed. Mabed. Aradan çıkmak lazım Mabed. Ay. Mabed. Kurban Dayan. olsun Mabed. Seyhan görey. Mabed. Bizi görüpler. Ala Vagula. Ala ver maşını qabağa. Tez. Tez ol. Ver qabağa. Ver. Ver. Saxla. Yaxşıdır, yaxşıdır. Gel kömələ. Ala indi yanmısan. Gel də sən də. Gel götür. Yavaş. Yavaş götür. Yavaş Kim götür. vurur bu kişini? Ala heç kim vurmayıb. Atamdır. Ürəyi tutub yıxılıb. Aa Nicat olabilir. Bu bizim komşumuzdu. Qonşundur. Ha, ben sizi hiç görmemişim orada. Sən kişinin evini tanıyırsan. Ha, tanıyorum. Tez otur başına bize yol gösterersen. Tez. Git kapat. Yaxşı. Tez. Götür. Yavaş. Sen ala başla. Neydi? Yavaş gözle. Neden bir şey olur? Tez. Söndür lan bu zibili de. Sibila. Sakla başını! Ben muskası içeri gitmirəm. Ha, ver kaseti, ver. Özden al. Ben muskamı söndürürse aç kapını gedirəm ben. Ne müzik ikisini onu görmürsen? Ne olsun ki ben de muskası alım xarab olur. Ay özünüz bilərsin ben muskası bu ne içeri sırt gitmirəm. uşaq Söyle be? yek kelime. Ben gedirim benim Vagula salla kasetimi salla. ver. Şimdi okusun. Cehennem olsun. Ver benim kasetimi ver.
Sakin, qışqırma. Evin yəsini çağır. Sarı xala, Ejder əmini Nə vurublar, tez ol. Sara xala? Evin kişisi yoxdur bəyəm. Evin kişisini çağır da. Bir şey yoxdur, gedib işə. Haradır iş yeri? İşi yaxındadır. Get çağır da kişini də. Hə, yaxşı. Sarı Buna xala, baxayım. Ejder əmini vurublar, tez ol. Sara kim? Kimdi beni orada çağıran ha? Kimdi? Ne oldu Ayşe? Salam, Sara xala, necəsiz? Əleyhissalam salam. Heç uşaqdır, deyir ki, Əjdər əmi ölüb. Amma ölməyib, narahat olmayın. Hələ vəziyyət yaxşıdır. Ne? Sara xala. Sara xala. Sara xala. Gör uşaq nə deyir. Sara xala. Xahiş edirəm sizdən, qışqırmayın. Hələ ölməyib, hələ can verməyib. Vaxtını çatar. Vallahi narahat olmayın, rica edirəm sizdən. Sara xala. Sara xala. Hadi yaxşı. Qışqırmayın, yalvarırım sizə. Ağlamayın, qurban olun sizə. Öldürmüşsün. Mən öldürməmişəm. Yox, mən öldürməmişəm. İnanın ki, valla atanız ölməyib. Ne buldun de? Heç nə olmuyor. Ana ne olur burada? Kim vurur bana? Kim vurup kişini? Yine misin ha? Merhaba, bir bak sınıfçıya. Sınıfçıya. Sınıfçı var. Atan sağ. Hayır şimdi sınıfçı. Şuna yapma lazımdı baynisi. Baynisi yok, Sarı Xala. Polis gəlib şalvarlarını çıxaracaq. Necə verəcəklər? Eyib də. Qoy çıxarsınlar onların şalvarlarını. Mən də baxım onları. Ağaze, Gününe. danışığıma fikir ver. Xeyrola. Bəlkə o gözəlçən bugün sənə salam deyilmiydi, Ha, hə? sen Allah, Elə bu sən bilmir, hə? Sevan bura ne daklı var? Necə ədəxliyor? Sen deyirəm danışığıma fikir ver. Üzr istəyirəm. Məsələ Ha, orada sen fikir marqal ol, çıxardarım ana. Hə? Bəs ona SMS göndərəndə yaxşıdır. İndi bu kalmıştı ben öğün içinden buradan bura sana mesaj göndereyim. Niyə? Niyə üçün müstəfa Sara. olur? Onu olar, mənə olmaz, Kardır hə? danışığıma fikir ver. Tamam, Karatçı, ben de polis tutur ha, olsam tutur. sensin. Kartucu Ben- tutur. Ben- Ben dedim Ben- kardeş. Allah. Sınıkçıya. Karatçı. Kişini kaldırır söye. Özünüz gedirsiniz sınıfçının dalıca. İşte barada çıkmıyorsunuz. Koşun uşağın koşuram size. Haneli. Yox! Ne? Başqa qonşu yoxdur sizdə. Başına dön, mən zibilə saldım. xahiş Məni edirəm, bu mən işə sənə qatma. yalvarıram. Düz 2 il bundan Mənə- qabaq məni belə zibilə saldın. Düzdür. İndiyənə qədər Allah borclardan razı qutara bilmirəm. Mənlik gör, Amma- qurban ol. Mənlik Nə gör. qədər Xahiş hörmət lazımdır edirəm. eləyəcək. Getmə qurban olum, hara gedirsən? Mən xahiş edirəm səndən, uşaqlara kömək eləmək lazımdır. Axı onlar yazıqdılar. Hə? Neçə yaşı var bu? 80-ə yaxın. Başıma dönüm, məni zibilə salma da. Mənlik gör, sümük kövrəydi, birləşməyəcək. Düzdür, bilirəm. Amma nə Hətta qədər də olmasa interes sən kömək adamlar. eləyə bilərsən. Sən yalvarırım. İçə çəkdim sən, otalar. uşaqlar yazıqdır, hə? Diyan görüm Zəkkəli, diyan görüm kimdir? Sakin. Danışma bir daha, Oldu, diyan. sustum. Alo. Bagulya, Ha, bagulya. Kim? Fagulya. Sən eşidirsən? Neçə yerdə qırıqın var? Eşidirəm. Görəm elə. Deyirəm cəmaət durub burada gözləyir. Ana, Kişini bu Allah tərəfdən götürün, maraqlandırmaq Allah lazımdır ki, götürün, bu işə girişsin. Allah. Başqa çıxışı olmuz yox deyil bizim. Dramaturg yapar o. Yaxşı. Ha, ha. Hamlet, icazə ver mən işlərimin dalınca gedim. Valla mənlik görür. Ha? Yalvarım, qurban olum, yalvarım sənə. Xahiş edirəm, kömək elə. Rəhmətliyin oğlu başa düş. Bu iş uje kriminaldır, kriminal. Qurban yalvarım sənə. Mən həmişə sənə xeyir vermişəm, elə deyil? Bu xeyir vermişəm də sənə. Bilsələr ki, Xahiş mən edirəm. burada sənə bu söhbət eləyirəm. Düzdür. Uje əşkə kimi öldü. 500 Nə? yeni Azərbaycan manatı. Allah. Al deyirəm sana. Al deyirəm sana. Allah özü tiksin. Ay ay. Vəziyyət çox gərgindir. Ola bilsin ki, kişinin ayaqlarını zad eləmək lazım olacaq. Neylemeyi lazım olacak? Ambulansa. Ambulansınız ha? Adam kesim tollamak da görmürsən. Ha sen ne dersin? Sen öz bak Türkçe söyle bana. Ha, bırak beni. Ha, bırak bunu ne diyeceksin bana? Ha, bırak da. Xahiş edirəm, üzr istəyirəm. Ha, nə deyirəm bana? Bu kişinin heç bir Gözə günahı dik yox. kəsmək O lazımdır. sınıfçıdır. Bizə kömək eləməsiydi. Vəssalam, qutar. Yiyeceğim. Sana. Sen söyle şeytan arabası ha. Ha, Ezrail oğlu Ezrail. Bana sen çıkar. Sen sus sen. Atamın canından da olsun ki mən sürməmişəm. Allah'ım sana. Bak sen tut, bak tuttu. Rasim, Rasim. Özbek gel. Ana ne diyor musunuz? Ayağım ne oldu da? Mən работаю, müəllim, Rasim müəllim. Rasim müəllim. Özbek gel. Ne yapsın? Sen de Özbek ha.
Bismillah. Ben o sıra rengen elemek lazımdı. Xahiş edirəm, rengin lazım deyil. Polis xəbər tutar. Uşaqların vəziyyəti daha da Bir dakika ya. Ben bir tane tanışım var. Berkem. O bu işte bize kömek eledi. Vəziyyət elə yerdədir ki, ayaqlar kəsilməlidir. Oyda. Bəs necə? Bax da gör neçə yerdən qırığı var. Sizde bunu halvatça elemek olmaz be ya. Eləmək olar, lakin xəstənin yaşı buna yol vermir. Təcrübəli cərrah lazımdır. Sizin balliskada beğen balansası yoktu. Var, ancaq o çox bahalı cərrahdır. Həm də operasiyanın bu gizli olması xatalıdır. Xatalı. Qulaq asın, qulaq asın. Xata. Uşaqlar bütün xərcləri ödəyəcəklər. Bir də ki, bu kriminal söhbəti lazım deyil. Elə bil ki, Hipokrat andını yerinə yetirir. Mənim bu sizlə söhbətim var ha. Bunun özünə görə mənim böyük problemlərim ola bilər. Bax, xalq mənim dostum olmasaydı, bax bu rengin də eləməz. Sizdən savayı çıxış yolumuz yoxdur. Hara getsək də bizə böyük məbləğdə pul oxuyacaqlar. Xalqa görə bir orta məxrəc deyin də bizə bu işi yoluna qoyaq. İndi ümumi belə qiymət demək çox çətin. O da sen takı kıymet demekine. Sen bana tahmini kıymet demekine bunu bilsinler işlerini de. Onda belədir də, lap xalqın xətrinə. İndi həkim bir ayağı 500-ə kəsin. Oyda. Lap 600-ə də kəsin. Nə 500 dollar? O Nə 500 dollar? Bizim əlimizdə bir də klinika var, bomba, Evropeyski. Hər ayağı 20 şirvana kəsilir. Patolog. Buna bax. Qardaş, cavan oğlan, sizin o həyətinizə bilmirəm nə klinikadır. Amma indi 20 şirvana heç xaş üçün inəyin ayağı da kəsmirlər. Xahiş edirəm, əsəbləşməyin, mən onları başa salıram. Davam edin. O susun da. 500 elə adi cərrah götürün. Qeyri-adını vurun 2-yə. Hələ anestezologu minə tapsanız, papağınız göyə atın. Anesteziyolog nədir ha? Narkotik. Bizim məhəllədə bir dənə qaqaş var, güclü uyuyan çıxdı. Allah'ın olsun 3-4 kub gətirsin vursun buna. Bu ne Bir diyor? həftə key uzanacaq. Durmayacaq. Patolog 50 şirvanı başa gələcək bizə. Anesteziyolog lazım. Ana, nə uyan kişi, nə 50 şirvan. Siz belə dolamısınız? Əsəbləşməyin doktor, mən də onlara hər şeyi başa salaram. Valla başınız xarab olub. Niyəniz burada? Məni bura nəyə çağırdınız siz, hə? Mən burada iş düzəldirəm, siz saranı Azər qapısınız qoy bir bunu yerə. Diyor ki biz qiymət zat bilmirik. Mehmet, bunlar bizə təsəvvür elə 5 qram malı 10 kağızda zırlamaq istəyirlər. Olmaz axı belə. Söhbət burada dərmandan getmir. Süreçten gelir. Gelir ki, həkim xəlvət işi görsün, mən də işimi görüm. Sonra çıxın gedin evə. İndi çıxın gedin evə. Qurban olum, get ora. Yalvarırım, get, yalvarırım. Qurban olum sənə. operasyondan sonra bir 10 gün burada kalacaksa onun dermanı, fılanı, beşmekanı, aşağısı 150 dolar. Bunu da üstüne gelen de 2500 dolar. Həyat recisində qalmaq bundan ucuz başa gəlir. Acıyan da. Nə həyat rejisi, nə danışırsan? Cüz vallahi saklamış ki. Asobu diyeta lazımdı, dermanlar lazım. Ne de işte lan. Həm də xəstənin yaşına görə xüsusi bahalı dərmanlar var. Həkim, Sonra alır. bahalı. İnvalid bir kalaska lazım olacak. İnvalid bir kalaska. Allah hakkı uzun bir şey değil ha. Bahalı şeydir. Konsilium nə qərara gəldi? Bizə bir orta məxrəc deyin ki, bütün bu xərclər nə qədər eləyir? Təxminən 8200 Əla. Dollar? dollar niyə? Azərbaycan Respublikasının yeni milli manatıyla. Mənə görə. Mən gedirəm. Xəstənin də vəziyyəti ağırlaşıb. Plonkanın da pulunu verərsiniz. 2500. Vagule. Axı bizdə 2500 tapılar. Şurada can verirler ha. Şakallar. Mazar açmışlar ha. Xahiş edirəm, əsəbləşməyin. Ürəyim. Əsəbləşməyin. Nəfəs al, nəfəs. Vagule. Axı bizdə Xahiş edirəm, dərindən. Vəziyyət gərgindir. Klinikada polis səfəri gəlsin. Bilmirəm nə istəyir, amma nə iş axtarır. Yəqin ona bir məlumat sızdırılıb. So,
Eşekimiz öldü. Polis haber tutup hindi ameliyata hazırlaşırlar. De birinci pencereden girecekler seni. Adama ne lazımydı koca vaktinde sazlık Azərbaycan vericiler. Respublikası Sen de kullanmıştın Cinayet ben bunu ya. Məcəlləsinə Bana lazım. görə Əzizov Hamlet Vahidov cinayəti gizlətdiyinə görə 3 il əmək islah koloniyasında. Namazov Xalıq cinayəti gizlətdiyinə görə, sui-istifadə etdiyinə görə vəzifəsindən 5 il əmək islah koloniyasında. Məmməd 7 il ağır rejimli koloniyada. Vagulya 10 XZ 511'in sürücüsü olarak ciddi rejimli koloniyada 15 yıl. Əmri də ola bilər. Müsadirə ilə. Müsaade eyle. Müsaade eyle. Vagulya özüme gel. Çəkilmə. Vagulya. Özdə məni əsəbləşdirməyin. Epilepsiyam var. Yoktu. O kadar yoktu. Ha? Vahşi bir söz de var ha? Hele bir söz de var ha? Ben sizin nazınızla oynamayacağım. Hepsi polis çağırırım. Koy damlasınlar bunlar arada. Ben Rasim benim, xahiş edirəm, qurban olum Rasim benim. Olmasa cavanlar, yazıqlar, ona nə məhkəmə görüblər, nə sonda olublar, nə türmə görüblər. Koy görsünler. Yalvarırım. Koy düşsünler kazanmaka. Xahiş edirəm. Hele kişi ölür he. Yalvarıram, bir saat ərzində 6.000 dollar düzəldib gətirərlər hara lazımdır. Karoçi. 7500. 6300. 7000. Ama bir saat olsun burada. Doktor. Derhal ameliyata başlayın. Sındıracağım o kaseti. Alo. Rasim müəllim, mənəm ey. Hamlet. Bilirsiniz, mən uşaqlarla danışdım, onlar heç cür pul tapa bilmirlər. Əsəbləşməyin, qoy uşaqlar maşını mənim adıma form eləsinlər. Mən də bir saat ərzində maşını sataram. Hər şey hazırdır, narahat olmayın. Danışmışam. Neçəyə? 7000-ə, gələcək baxmağa. Uşaqlar neynəsin, bıraxım getsinlər, hə? Yazıqlar, yorulublar, onsuz ki, onlar bizə indi lazım deyirlər. Hə, bırax getsinlər. Oldu. Amma mənə bax, Hə. onlara dinə mənim gözümə görsənməsinlər. Boş. Mən əsəbiyəm. Oldu Rasim müəllim, oldu. Sağ olun. Dedi ki, uşaqlar getsinlər. Amma onlara de ki, mənim gözümə görsənməsinlər. Bax, görsənmirsiniz, eşitdiniz? Söz verin ki, onun gözünə görsənməyəcəksiniz. Nəyimizə Oldu, lazım deyə. görsənmirsiniz bir Yaxşı, daha. oldu, Bax, bura bax. görsənməyəcək. Bax, bu maşın var ha, boş şey. Əsas can sağlığı. Canımı sağdırsa, şükür Allaha. Yaxşı qurtardınız. Əməlli başı sizə soğuk düşürdü. Bax, bu ölsün. Oldu, yaxşı. Sağ olun, mən getdim. Çox sağ ol. Uşaqlar, gedəsi yeriniz varsa, gəlin oturun da aparaq sizi. Yo, lazım deyil. Çox sağ ol. Amma nə deyirsən de, doğrudan da yaş qutardıq. Nə yaxşı qurtardıq he? O cürünün can əldən getdi. Azad. Oy, salam Rasim müəllim. Hə, gəldin. Tamaşa ilə qurtarmayıb. Ona görə gəlmisənsə, Rasim müəllim, siz çox gözəl bilirsiniz ki, mən Azadın dalınca gəlmişəm. Mənə ondan başqa heç nə lazım deyil. bəs sən heç fikirləşmirsən ki, Azadın özünə nə lazımdır? Uşaq 2 ildir ki, instituta daxil ola bilmir. Niyə? Çünki beynində ancaq sənsən. Axı, elə deyil. Bəs necədir? Rasim müəllim, o sizin kimi aktyor olmaq istəyir. Siz ona yolladığınız xarici dillərə heç həvəsi yoxdur. Aktyor? Hə də. Aktyor olmaq istəyir? Sağ ol bala. Malades oğlum. Aktyor ha. Sənət tapmasına. Mənim əzizlərim, çətin də olsa deməliyəm. Teatr bağlanır. Mən sizi maaşsız saxlaya bilmərəm.
Ciddi tamaşalara heç kimə lazım deyil. Hamı əyləncə, lağlağı axtarır. Ona görə də hamımız azadsız. Azadsız. Mən oğlunuzdan gizlədə bilməyəcəm ki, bugünkü tamaşada iştirak eləmişəm. Get danış da. 4 ildir biz gizlədirik ondan. Amma sən cəmi 4 dəqiqə bizlə olmusan, indi istəyirsən bütün respublikaya yayasan. Azad mənə bağışlamaz bunu. Siz məni çox pis vəziyyətə qoyursunuz. Ayaqsın yedi yanmısan, əyləş qızım. İşlərin yaxşıdır bala. Hə, yaxşıdır. Axır səni də cəlb elədilər, hə? Azad bilsə dəli olacaq. Mən də ona deməsəm pis vəziyyətdəyəm. Bala gəldin. Salam ana. Necəsən? Çox sağ ol, yaxşıyam. Tək yaxşı olasan. İşləmən nə yox. El həmişə kimi necə Yaxşı olacaq? olacaq. Nigar, bir dəqiqə bura gəl. Keçərləş. Nə olub Sənə axı? bir stakan çay gətirəcək anan. Axı, nə olub? Gör atan nə deyir. Salam ata. Əleykum. Rasim. Onlar bu ayaqları özüm üçün yadigar saxlayım. Düzdür gipsdəndir, amma çox inandırıcıdır. Siz burada nə ilə məşğulsuz? Baba, bu kimin ayaqlarıdır? Hansı? Necə yəni hansı? Əlindəki ayaqlar. Bu Ha. mənimdir deyəsən. Baba, sən axı 20 ildir ki ayaqsızsan. Hə, Rasim sifariş edeyim də. Ha, gipsdən protez olmur axı. Olmur? Əlbəttə yox. Çox sağ ol oğlum. Çox sağ ol. Salam Əcəl əmi, necəsən? Rasim müəllim evdədir. Evdədir. Rasim müəllim. Deyirəm bütün işlər alt üst oldu. Sən demə, maşını qondaymış, bizim də xəbərimiz yox. Mən də səhərdən özümü öldürürəm, aktyorluq edirəm, oyunbazlıq edirəm. Sonda da mənim özümə atırlar. Hə, Azad. Salam. Deyəsən axı mən hər şeyi yavaş-yavaş başa düşməyə başlayıram. Ata, yenə başlamısınız? Biz heç qutarmışdıq ki. Ay ata, bəs 4 il bundan əvvəl kəsdiyimiz şərt necə oldu? O şərt 4-dü ha bala, o səni yola vermək idi. Ha, deməli belə çıxır ki, siz 4 il hoqqabazlıqla məşğul olmusunuz, mənim də heç nədən xəbərim olmayıb. Ha bala, sənin Nigardan başqa nədən xəbərin olub ki? Hə, budur çay. Gəl otur oğlum, gəl otur. Gör Ana, anan mən sənin içmirəm. üçün nə Yox, gözəl yox, çay içmirəm. Biraz dəmləyib. havamı dəyişmək istəyirəm. Bu da sənin Nigar, bala. qalx gedək. Azad. Ay bala, hara İşin get? olmasın. Qoy gev gəlsinlər biraz. Cavandılar. Hə, rast ki xəbərin oldu. Sabahdan səni də cəlb eləyəcəyəm. Adam az deməyə, hə? Azad da cəlb edirsən bu oyunlarva. Görmürsən, aktyor olmaq istəyir. Bizim barmağımız bala batıb. Nə danışırsan? Qoy gəlib işləsin. Qoy görək canında bir şey var, yoxsa elə həvəskardır. Azad. Azad. Keyfini pozma. Atandı da. Eşitdin də mənə nə dedi? Deyir də, fikir vermə. Acıqlandırmaq istəyir səni, vəssalam. Yox, yox, acıqlandırmaq yox. O mənim aktyor mənliyimə toxunmaq istəyir ki. Sabah onların hoqqalarında iştirak edeyim. Ax sən qoşulmayacaqsan. Qoşulacaqsan? Bilirsən, mən onların hoqqalarında iştirak eləmək istəmirəm. Amma onların hamısına sübut eləyəcəm ki, mən aktyoram. Həvəskar yox. Nigar, yadında saxla. Ondan sonra nə sən, nə də mən bir də onların hoqqalarında iştirak eləməyəcək. Bildin?
Bura bax. Bəlkə o şüpənkələri tapıb deyək ki, bu nə maşındalar zırramısınız bizə? Olmaz. Bəs onda biz neyniyik? Fikirləşirik. Fikirləşirik. Əşi, nə fikirləşirik? Nağdı əlimizdə maşın var, sataq, biraz önümüzə pul döysün. Əş, nə yapışmısan bu uqonda olan maşından, Hələ bir bax gör bunun müştərisini tapa bilirsən. Təki satmağa mal olsun. Alıcı tapmağa nə var ki? Bir də gərək onu sən zırramağa bacarasan. Əşi, dedim sənə unut o maşını da. Təzə pastonovkalar fikirləşmək lazımdır. Mən o maşını belə asanlıqla unudan deyiləm. Onun yolunda çox əziyyət çəkmişəm. Bir də ki, pastonovkaya la, ssenari yüksək səviyyədə. Düzdür, biraz epilog gözlənilməz oldu. Elə həmən sistemlə təzə pastonovkaya işə başlamaq lazımdır. Onu təzədən qrup fikirləşənə qədər bilirsən nə qədər vaxt lazımdır? 4 il. 4 il onlar məni aldadırdılar, mən də heç nə hiss eləmirdim. İndi də belə çıxır ki, sən də onlarla əlbir olmusan. Ay Allah. Mən əlbir olmamışam. Yalnız bugün birinci dəfə 5 dəqiqə iştirak eləmişəm və salam. Yaxşı da Azad. Başlama bu söhbəti. Əşi, nə bilim, hamının valideyni valideyn kimidir. Elə bircə məndə... Elə demə, onlar çox maraqlı və istedadlı insanlardır. Sənin heç xəbərin yoxdur necə oyundan çıxıblar bu günləri. Nə ediblər ki? Əsir qırğına başladılar. Hə, işin orasındadır ki, bu onların ssenarisində heç yox idi. Sən Qamletin sifətini görərdin. Təsəvvür edirəm. Elə başları qarışmışdı ki davalarına, Əjdər dayı da əsəbləşməyə başladı. Yenə də, Nigar, nə qədər maraqlı olsa da bu kriminaldır. Çörək pulunu isə halallıqla qazanmaq lazımdır, belə olmaz. Bu da sənə alıcı, avtomobil alır. Efendim deyir. Alo efendim, özür dilerim efendim. Ben şu gazetten okudum, siz otomobil arıyorsunuz. Çok iyi, çok güzel. Bende bir araba var. Evet. Onu nereye getireyim ki siz onu bir göresiniz, bakasınız. Lahmacun? Lahmacun. Kafe lahmacun. Siz orada ne iş yapıyorsunuz? Yok canım anlamadınız. Yani ne vazifede çalışıyorsunuz? Patron değil. Tamam çok iyi çok güzel. Bəs mən o maşını ne vaxt getireyim? Ne vaxt görüşə bilərik? Birisi gün. Bir gün. Ha, ben değil. Özür dilerim kusura bakmayın. Alınmayacağız. Sabah görüşebilmeyecek. Birisi gün görüşərik. Tamam. Bay bay. Bir gün. Ne birisi günü? Bir gün yok. Sabah.
gözəl bilirsiniz ki, hazırladığınızı cəmaat yeyir. Cəmaatın seçidən xəbəri yoxdur. Onlar yeməyə gəlirlər və zəhərlənirlər. Başa düşürsünüz, zəhərlənirlər. Siz isə deyirsiniz ki, bizim heç bir günahımız yoxdur. Biz nə lazımsa hər şeyi qaydasınca etmişik. Siz deyə bilərsinizmi telefon hardadır? Ha, bir dakika buyurun. O telefondan məndə də var. Mənə şəhərlər arası telefon lazımdır. Mən polisə zəng etməliyəm. Bu işə polis qarışmalıdır. Sonra məhkəmə, siz məhkəmə qarşısına cavab verəcəksiniz. Və nəhayət xalq qarşısına cavab verəcəksiniz. Sizi Azərbaycandan qovacaqlar. Ağır olsun sizə. Telefon. Durun, polis lazımdır. İndi boss gələr. O Telefon. Polis nəyə lazımdır? İndi boss gələr. Onunla konuşarsınız. Alo. Bəli. Vəziyyət nə yerdədir? Qızın halı necədir? Tələsin. Bura bax, sən məhkəmə tibb ekspertizanın ünvanını bilmirsən ki. Yo, narahat olma, sən taksin tələsir, mən özüm öyrənərəm. Narahat olma, görürsən. Sigaretiniz var? Hayır. Necə yəni hayır? Siz ki zəhərləndirməyi öyrənmişsiniz, gərək hər gün üstünüzdə sigaret gəzdirəsiniz. Alo, mən xahiş edirəm sizdən, mümkünsə məhkəmə tibb ekspertizanın ünvanı deyərdiniz. Əla, çox gözəl, narahat olmayın, bütün dəlillər, sübutlar bizim əlimizdədir. Bəli, oldu, sağ olun. Bosunuz hardadır? Efendim, yoldadır, geliyor. Əlbəttə, işə belə yanaşanda ərzaqlar da xarab olar, insanlar da zəhərlənər, amma əfsər olsun ki, mənim vaxtım yoxdur, qıza təcili kömək etmək lazımdır. Mən gedirəm xəstəxanaya, sonra isə məhkəmə tibb ekspertizaya dəyəcəyəm, bax belə. Efendim, bir dakika durun. Siz onunla görüşərsiniz, tanış olarsınız, komşarsınız. Heç tanırsınız. Orada insan talihi həll olunur. Siz isə qovuşmaqdan danışırsınız, qovuşarsınız, yox, konuşacağım onunla. Bossla konuşacağım. Bosunuz gələndə, deyərsiniz, mütləq mənə bu nömrəyə zəng etsin. Hansı müjdənsiz? Şir. Bircə dəqiqə. Şir. Oxadan, balıq bürcü. Şir. Günün birinci yarısı uğursuzluq, ikinci yarısında sizi böyük mükafat gözləyir. Bu şansı sakın kaçırmayın. Buyur. Hələlik. Efendim, orada bir nefer de diyesen zehirlenipti. Bu boylu kadındı. Ben çok bıktım. Hakikaten gerçekten bıktım. Bana hiçbir şey lazım değil. Beni anlıyor musun? Bana çalışma lazım. Bu ne? Bu ne? Ne? Neden böyle oluyor? Yok ya. Azerlerle iş yapmak çok zor ya. Allah Allah. Ne yapayım ben, ne yapayım? Ben bu restoranda patron. Sen menajer. 40 işçimiz var bizim. 40 kişimiz var. Neden iş gelmiyor? Her zaman ben burada hisler geçiriyorum. Maalesef. Çok maalesef ya. Bitti ya. Ne yapıyorsun? Ne yapıyorsun sen? Profesyonel olmak, çalışmak lazım. Şunu anlatabilmedim sana. Maalesef, çok maalesef. Efendim? Kim daha Branyesi? Efendim? Pardon, yardımcı olabilir miyim? Sen sana Branyesi. Pardon, Sen ne saçma? Evet, sen Branyesi. Bir dakika, Abi, atlamadım. Sen Branyesi. Bıçak indirsin. Abi, belki sen Bıçak. Branyesi. Bıçağı indirsin. Ha, bura Abi, bak. şunu diş kimin? Ma kardeşim. Abi, bıçak. Sen gülürdün bira. Rica ederim Bırak bıçak. o zengin sen. Tamam. Ben hiç ne yapayım? 28 patronlar var. Patronlar şurası var. Onlar dışarıda. Abicim yaşıyorsan boksları. Dışarıda hocam benim. Ben bilmiyorum nesi. Hemen ver. Abi. Sen başa düşme. Abi. Buranın kozeyni sensen. Kusura bakma. Ben değilim hocam benim. Ağlar baktı öyle. Artık artık. Vallahi ben biliyorum hocam. Destek artık. Daha sonra nasıl seni bu? Beni öldür. Kendi ağzını ki. Abi rica ederim. Abi. Beni sen öldürttün. Bu kim ya? Dayan oğlum. Dayan. Neyle sen sallayayım. Dedi ki yerlerimi sallayayım. Başımı tuvallayayım. Abi rica ederim. Ben sizin 28'inizde ya şöyle vermeyeceğim.
Sen sizin büyük sözlü kulağınız boşa. Pardon sakin ol bir şey ben diyeceğim. Oğlum isin hocam benim oğlum isin sahvettik kusura bakma. Biz her şeyi yokuma hazırız. Bana bak. Abi Hala. Ben vermedim orada hastahanada can verir hala. Şakal. Sen yoklaysan. abi bir dakika canım benim. Canım benim. Canım hocamsın. Gel birlikte hastaneye gidelim. Yardımcı olacağız tam. Niye burada durmuşsunuz? Lan Uşağım hekim necə gelir. adam? Hekim gelir. Hekim Doktor gelir. geliyor. Merhaba doktor abi. Xahiş ederim mani oldu. Birazdan gelir derdinizi. Can var abi. Sakin ol xahiş ederim. Əməliyyat palatası daxil olmayın xahiş ederim. Mən uşağın atasıyam. Bir dəqiqə əməliyyata hazır olun. Ekstrem bir dəqiqə Ay vaxtım var. doktor, mən uşağın atasıyam. Mənim uşağımı xilas elə. Qurban olum, yalvarıram sənə. Söz vermirəm. Çünki vəziyyət kritikdir. Uşaq anasının mədəsində onun yediyi ilə qidalanır. O da zəhərlənibsə, onda məsələ başqa cürədir. Abi 9 il uşaq gözləmişəm, qurban olum sənə. Ay canım, siz məndən nə işin? Bugün mənim smelim deyil, məni buraya təcili olaraq çağırıblar. Çünki kritik vəziyyətlərə görə burada mənim kimi Ayağımın mütəxəssis altında yoxdur. ölüm doktor. Neynə sözsüz eləyəcəksiniz, qurban olum sənə doktor. Sakit olun. Demək nə eləsəm, mən eləməliyim. Abi. İcazə verin. Doktor. Allah. Mən uşağım. Hiç anlamıyorum nasıl oldu böyle. Bu inanılmaz bir şey. Nasıl çalışırsın? Niye yapıyorsunuz? Vallahi bilmiyorum. Uşağa bir şey olsa hamısını doğrayacağım. Efendim? Orada şimdi kafamda bir şey gidiyor. Yani o yemekleri sen ekspertizi yollayabilir misin? Nasıl yoklamadım efendim? Yolladın? Yokladım. Öyle mi? Sen mi yolladın? Nasıl olduğunun cevabı? Bir dakika. Bir dakika. Şu ne? Şu kim? Alo? Ekspertizan cevapları hazırdı mı? Tamam. Tamam. Yemeklerin bizim kafeden olduğunu tasdik ediyorum. Tamam. Cevapları çabuk ulaştırın. Ne söyledi? Cevaplar yakın zamanda ulaştırılacak. Tamam. Tabii efendim. Kimdi o yemekleri ekspertize yapan Bir arkadaş gelmişti efendim. arkadaş? Hangi arkadaş? Sizden önce bir kız çocuğu zehirlenmişti. Sizden önce orada bir kız çocuğu zehirlenmişti. Arkadaş yemekleri götürüp apardı ekspertizaya. Siz bütün şehri zəhərləmişsiniz ki, ha? Şakallar. Bu inanılmaz. Ne yapalım efendim? Neden bana şimdi söylüyorsun? Neden bana hemen söylemedin sen? Neden? Söyle bana. Allah. Ben söyleyerdim efendim. Bu manyak geldi, bıçağını çıkarttı. Hepsi kafamdan çıktı. Kafanın var mı senin? Ekspertize neredeydi? Buradayıq. Bu da mənim bu. Çox gözəl, nəhayət ki, siz işə gəldiniz. Merhaba abicim. Çox gözəl. İndicə balnisadan mənə zəng edib bacımın nişanlısı dedi ki, onun vəziyyəti çox ağırdır. Özü də çox rislənib. Polisə zəng etmək istəyirdi. Mən icazə vermədim ki, bu işi mən özüm böyük məmnuniyyətlə görəcəyəm. Bir dakika rica ederim pardon. Düz lazım deyil efendim. Niyə lazım deyil? Mənim əlimdə bütün sənədlər var. Abi. Bu med ekspertizə Abi. nəticələri. Abi. Bu Abi, bir dakika. mərkəzi balnisadan verilən arayış dakika ki, abi. mənim bacım Bir dakika. həqiqətən zəhərlənib. Halil çocuk bir dakika. Bir dakika rica ederim. Ben böyle bir ekspertize inanmıyorum. Siz inanmırsınız. Bu 7 nömrə balnisadan verilib ki, ilk yardımı orada göstəriblər. Sonra biz buraya gəlmişik. Şöyle diyelim. Kusura bakma ama Mənim əlimdə faktlar da var. öyle ekspertiz olamaz. Vay! Siz ekspertsiz.
Beni anlamadınız ama ben söyledim ki yani şöyle ekspertiz olamaz. Yani olmuyor böyle ya. Ekspertiz olamaz. Kusura bakma abi. Böyle ekspertiz olamaz, böyle insanları zehirlemek olamaz efendim. Ayıp olsun size. Hiç kimseyi zehirlemek istemiyor. Kimse Ben tamamen zehirli- dikkat söylüyorum. bu zehirli, sana. ben zehirleyeceğim. İnan bana canım benim. Şuraya baksana Yılmaz. Rica ederim bir dakika pardon. Ben zehirlemişim. Şunu kendin yokla, kendin cevaplarını bana söyle olur mu ya? Tamam yürü, patronum, tamam. Siz bana inanmırsınız. Abi bir problem Ekspertize değil canım inanmırsınız. benim. Sen Bu de yokladın, seferlere ben de yokladım. inanmırsınız. Beni arayan var bir sizden tane. şikayet Cevap edeceğim. Ben vereyim. sizi Azerbaycan'dan Sana kovduracağım, söyleyeyim. bildiniz? Alo. Bir de efendim. Alo, harda qalmısınız? Gəlin çıxın da. Mənə bax, bura gələndə nə bağda içəri girərsə, polisi içləri... Ben panik gidiyorum canım benim. Ha, siz gözləyirəm, gəlin çıxın da. Canım hemen Amma gene hemen deyirəm, geldik. içəri Ne kadar girməyəsiniz vaktimiz ha. çıktı? Başa düşdünüz? Davay, sağ ol. Olur canım. Olur tamam. Olur abi. Evet suçlusun. Ben anlayacağım. Nəticələr aynıdır patronum. Gördünüz? Belə. Mən sizi aldatmıram. Heyf ki vaxtım yoxdur polisə gedək. İndi isə bacıma yardım göstərmək üçün mən balnisaya getməliyəm. Eşitdiniz? Bildiniz? Balnitsa. Tamam. Doğru buyurur efendim, doğru buyurur. Gidelim Balisa'ya, yardım yapalım. Anladım. Taksi. Gəlin. Buyurun. Vaktim yok. Təhkil edirəm. Siz çox böyük riskə yol verirsiniz. Əgər o bilsəydi siz mənim yanımdasınız, telefondaca sizi parça eləyərdim. Sizin xəstəxanaya getməyiniz məsləhət deyil. Canım bu şaka değil canım. Düz buyurdunuz. Şundan dolayı ben de menajerimle birlikte, sen de birlikte bir arabada üçümüz kendi gözlerimizle görmek için geliriz hastaneye. Əcəb insan deyə. O sizi orada tanısa ki, bilsə ki siz həmin kafenin patronusunuz, sizi parça eləyəcək. Siz el etməlisiniz ki, o sizi tanımasın. Sen de söyle ki ben senin arkadaşınım. O mənim bütün dostlarımı tanıyır. Onda sen de söyle ki ben senin yeni arkadaşınım canım. Olmaz. İnanmaz. Neden? Çünki sizin simanızda olan biri mənim dostum ola bilməz. Neden bakalım canım? Orada insan talihi həll olunur. Sizsə çox soyuqqanlısınız. Mən sizin simanızda zərrə qədər də bir mərhəmət görmürəm. Ben çok heyecanlıyım. Çok. Keyfim yok benim. Bax, keyfi olmayan insanın siması belə olar. Alo. Alo. Vızım hoş versin. Yine bana mahtarım vızım vermeye. Ne? Ne maşındı? Aha. Aa, ilinedi. Aha. Kaç sene var? Var. Yok. Yok. Kaç sene var da? Avtomat değil, karobka. Maşın hardadır? Sen gene mənədlə. Yaxşı, gələcəyəm ora mən. Əldə bir maşına. Mən burada qabaqda taksilər var. Bir yerini saxlayayım. Siz düşün başqa taksi ilə gedin də. Bir dəqiqə. Sən apar bizi öz Manyak ünvanımıza divarlar. çatdır. Sonra haraysa çıx get də. Biz də müştərikdə oturmuşuq artıq maşında. Niyə mən sonra taksi Ama tutmalıyam? maşını elden giderik. Sen biz o necə maşında? Allah'ım ya. Konfet de konfet. Dünən özüm görmüşəm bax. Stoyka, bit, fason, renk. Dünənləri bir nəfər o maşına mənim gözümün qabağında 15.000 sahib verirdi. Vermədi. O adam da almaq istəyən. Getdi bazardan toxda bir dənə maşını aldı. Bu adam da satmayan. Maşını dünən səhər tezdən zibilə düşür. Maşını 10.000'e satır. 10.000'e. 10.000'le ki o maşın için bereket Valla bıktım ben bunun söhbetlerinden. Ne yapıyorsun sen? Nereye gideriz biz?
Ne değil? Deyir haraya gider. Ne vakite kadar böyle çalışacaklar ya? Bratelnik, hiç böyle narahat olma ya. Bu saat senin gözün qabağında o maşını ben 15 bine satmasam hiç atamın oldu öyle. Siz hangi tarafa gedirdiniz? Sen biz Balnisa'ya gedirik. Orada kızın talihi hell olur. Biraz tez Ben sürerlersiniz. de o tarafa geldim. Gitti gel. Bu ne dala? Bu ne dala? Yılmaz baksana. Şuraya mı gelmiş? Bak bir daha. Evet, boylu kadın da şurada. Bütün şehri zehirlemişsiniz. Hiç kimseyi zehirlememiş ya. Efendim, biz hiç kimseyi zehirlememişiz. Biz ikimiz gideceğiz. Oraya basırız da olmaz. Tamam. Nigar. Ne oldu sana? Nigar, bir söz de. Vəziyyət nə yerdədir? Necədir qız? Xahiş edirəm. Həyəcanlanma. Hər şey yaxşı olacaq. Özümlə həkim getmişəm. Həkim? Ben... Doktor. Yalvarırım size. Ben? Xahiş ederim doktor. Onu həyata qaytarın. Yalvarırım. Eğer ona bir şey olsa buradan 2 meyit çıxacaq. Yalvarırım size doktor. Eliliyin ki o həmişə kimi deyib gülsün. Hər səhər məni yuxudan oyadıb işə yola salsın. Eşidirsiniz? O ölməməlidir. Yalvarırım size doktor. Bunu hansısa vicdansızlar, bunu hansısa eşraflar, insafsızlar eləyiblər. Bilmirəm onlara başqa rəl qoymaq olar. Namuslar! Doktor, xahiş edirəm sizdən doktor. Xahiş edirəm siz o insafsızların günahını yiyin. Doktor, yalvarıram sizə, onu həyata qaytarın. Mən o vicdansızları, o eşrafları öz əllərimlə boğacam, eşidirsiniz? Öz əllərimlə boğacam onları. Doktor, xahiş edirəm, doktor. Xahiş edirəm. Əsəbləşmə. Qışqırmaq lazım deyil. Burada həkimin heç bir günahı yoxdur. Hər şey yaxşı olacaq. Hər şey düzələcək. Hər şey qaydasında olacaq. Sakit Axı ol. mən necə sakit olum, hə? Mən necə sakit olum axı? Onu müalicə edən doktor elə dərmanlar təyin eləyib ki, onlara almaq üçün $2.000 pul lazımdır. Mən- O pulları harda tapacağım? Mən Mən- bilirəm ki, səndə də yoxdur, məndə də yoxdur. Bəs kim verəcək o pulları? Mən bilirəm, başa düşürəm. Amma para tapılar. Para burada rol oynamır. Əsas odur ki, bu sağ-salamat evinə qayıtsın. Hardadır kafein işçiləri? Hardadır kafein işçiləri? Onlar polisdədirlər ya yox? Hardadır kafein işçiləri? Onlar polisdədirlər? Vallahi vaxt tapa bilmədik. Narahat olma. Onlar məhkəmə qarşısında cavab verəcəklər. Mütləq cavab verəcəklər. Əlbəttə cavab verəcəklər. Bu cür vicdansızlara ömürlük həbs cəzası verilməlidir. Yox, dayan. Lazım deyil. Nə məhkəmə lazımdır, nə də polis. Onları mənim yanıma gətirin. Yox. Mənim yanıma gətirmək lazım deyil. Mən özüm tapacam onları. Onları mən özüm tapacam. Başa düşürsən? Özüm. Hamısını bir-bir boğacam. Bax bu əllərimlə bir-bir boğacam. Eşidirsiniz? Bax bu əllərimlə boğacam onları. Öldürəcəm onları. Bu mənə lazım idi. Get. Biz yapmadık. Allah biz yapmadık. Aç gözler. Gedin. Canım bir söz. Yenə də inanmıyorsunuz mu Stanislavski? Yox, indi yox. Həkimə aparmayın. Qurban olub sizə. Axı o ağır xəstə ilə məşğuldur. Sizdə xəbər verməyə vaxtı olmayıb. Aparmayın. Mənim xəstəm çapalayın. Ay cəmaat! Mən sizə dedim indi gəlməyin də. Reis, qurban olub sənə. Aparma. Həkimə aparma. Doktoru da apardılar. O iki kadının taleyi onun elindeydi. Xilas eləsəydi o eləyəcəkdi. Vay. Məyər Ne hər iki deyirsən? xanımı bu doktor müayinə eləyirdi? Adı biz necə? Onun kimi burada doktor var. Heyf ondan. Şimdi nə yapacağız biz, hə? Ondan başqa bizə kömək edəcək həkimimiz yox ya. Efendim,
Əyləş bir dənə. Ben avtomat kullanmadım. Çekiliyorum efendim. Avtomat da sürərsən, pulemyot da sürərsən, otur. Ayağı çək. Tak. Satdıq maşını, qorxma. Bir dənə davay. Xodda incə. Xodda davay. Söndür. Bir də yandır. Allah Allah. Eşitdin? Promoy Sibim o. Çok enteresan. Səsini eşitdin? Motorun səsinə qulaq. Konfet diye konfet. Davay, kesit getdik. Ben buradayım. Ne yaxşı gəldiniz. Mənə bax, həkimi incidirlər. Amma həkim onlara Gəlsene hələlik buraya. bir... Sən sürgən ha! Həkim hələlik onlara bir söz deməyib. Amma biraz da keçsə, həkim özü saxlaya bilməyəcək. Açıb onlara hər şey danışacaq. Onda bilinəcək kim zəhərləyib, harda zəhərlənib. Başa düşdün ha? İndi onu girov çıxarmaq üçün 10.000 lazımdır o. Ne? 10.000... 10.000 dolar? Ya yox da Azəri manatı. Abi bu çok büyük, çok büyük para. Yox, bu o qədər də çox pul deyil. İnanın ki, bizdən 15.000 istəyirdilər. Ha bura bax, orada xəstə ölüm ayağındadır. Nədən sən ha? Ha? 2 xəstə ölüm ayağında. Ha, bu sənəndir. Evet. Ha, bura bax. Sən öləsən, sən. Ben- Bura bax. Benimledi. Uzun sözü qısası Tabii. yarım saata 10.000 burada olmalıdır. Ha? Abi. Geç gəlmə. Buyurun. Buyurun efendim. Şurada mı? Ha, bura. Can sağlığıyla her işlere See you, sürəsən. bye, Bagaş, see you, bye. Can sağlığıyla. Allah xeyir versin. Sağ ol, sağ ol. Amma zarafat bir yana. Bugün Azad məni əməlli başı heyrətləndirdi. Əksi tamam demiş ha başına yağa. Sən nə bilmişdin? Öz əməlli başı möhrünü vur deyə. Deyirəm Rasim mənim, çağırın onu bura. Halallığınızı verin, kişi geçsin ki sənətə. Mama da razıdır. Gör kimin oğludur Eşi, uşaqlar hardadılar? Gözüməkdəyim nə abacı? Ha? Uşaqlar Azad Nigarla parkda gəzir. Hə, onu bildik. Bəhramdakı Allah saxlamış. O kompüterin qabağını onun heç qopara Ay bilmir. maşallah, Deyirəm ay bax, maşallah. uşaqları görürsən, həyətin uşaqlarını. Futbol oynayırlar. Sən də çıx futboldan zaddan oyna da. Qardaş canı. O gözləri var ha, dombalan gözləri. Mənə baxır belə. Heç mənim decinə də almır. Allah saxlamış. Qavam uşaqları çöldə yığmaq olmurdu. Şimdi olub sənsinə. Düz zaten, düz deyirsən. İndi hər şey tərsinədir. Əvvəl doğrudan başqa vaxtlar idi. Səhnədə canlı tamaşalar oynayırdıq. Tamaşaçı ilə canlı ünsiyyətdə olurduq. İndi isə Nə olub ey Rasim mənim? Yenə də tamaşalarımızı oynayırıq. Hələ. Üstəlik də ki, əla qanarlarımız kasıblığın başına atmışıq. yox, mən o kasıblıqdan danışmıram. Biz tamaşaçı alqışlarından kasıblamışıq.
Ah, anladım. Sən alqışlar lazımdır. Lady and gentlemen, xahiş edirəm Rasim müəllimi ürəkdən alqışlayaq. Bravo. Siz nəşə çəkmiyorlar. Onlara bak. Nə deyir Rasim müəllim? İnsabadan qaydaq teatra, ac qarnına məşq eləyək, tamaşa oynayaq. Mən demirəm teatra qayıdaq. Hə, ay sağ ol. Mən deyirəm ki, canlı tamaşaçı başqa şeydir. Bizə qiymət verən tamaşaçıdır. Düzdür. Sənsə elə həmişəki kimi mırtsan. Neynim, müəllimə oxşamışam da Rasim müəllim. Alqışlar Rasim müəllimin şərəfinə. Четверт olmayacak. Azad. Maşallah olsun. Eşitdim bu günləri fəqan eləmişsən. Master class göstərmişsən. Sən monologu söyləyəndə mən divarın dalında dayanıb sənə qulaq asırdım. Əla. Demək olar ki, bu imtahandan 5 aldım. Amma bu məni sevindirmir ata. Niyə? Sən yaxşı bilirsən ki, mən bu cür tamaşalara necə yanaşıram. Həyat başqa şeydir, bala. Həyat öz marşrutu ilə gedir. Marşrutu həmişə dəyişmək olar. Sadəcə asan, yüngül marşrut axtarmaq lazım deyil. Mənə bax. Bəlkə sən artıq öz marşrutu seçmisən, hə? Özün yaxşı bilirsən ki, mən aktyor olmaq istəyirəm, mən aktyor. Aktyor. Mən elə bu söhbətə görə çıxdım da otaqdan. Bəlkə sən elə bilirsən, mən sənin aktyorluq istedadına şübhə ilə yanaşıram. Elə deyir, bala. Mən sadəcə istəmirəm ki, bu bazar iqtisadiyyatında, bu soxa-sox dünyada perspektivsiz bir sənətlə məşğul olasan. Aktyor. Ona görə də mən səni xarici dillərə yollamışam da. Elə ən böyük perspektivsizlik də sevmədiyin işlə məşğul olmaqdır. Amma əsas məsələ bunda deyil. Bəs nədədir? Ata, uzun sözün qısası, mən məcburam ki, səni seçim qarşısında qoyum. Aha. Mən ya halallıqla qazanılan çörəyi yeyirəm, ya da ki... Nə? Ya da ki, evdən gedib özüm dolanacam, vəssalam. Mənə bax. Bəlkə sən artıq özünə iş tapmısan, hə? Bəlkə birini də mənim üçün tapasan. Mənim məvacibim nə qədər olacaq, ha, bala? Mən nə qədər işləməliyəm, nə qədər pulu üst-üstə yığmalıyam ki, səni ev-eşik eləyim, evləndirim, toy eləyim sənin üçün. Ay ata, qurban olum sənə. Cəmaat necə, biz də elə. Özümüz üçün biznes qurarıq, biznes yaradarıq. Biznes sənə halva gəlməsin, ha, bala. Biznes bu tinlərdə mandarin, göyərti satmaq demək deyir. Ay ata, qurban olum sənə, heç olmasa sınıyaq da. Bilirsən, mən tək başına qərar verə bilmərəm. Biz truppayıq, biz bir ailəyik. Biz illərlə çörəyi bir yerdə yemişik. Yaxşı. Keçərsən içəri, öz fikri cəmaatın yanında söyləyərsən. Yaxşı, çox sağ ol ata. Bravo, bravo. Bravo. Ey mənim xalqım. Mən bu dövlət yoxsa imperiya? Mən bilmirəm, bu tamaşada oynamamışam. Sən asta başa oynamısan. Mən bu imperiyanı qoruyub saxlamaq üçün əlimdən gələni süz ala. Əsirgəməmişəm. İndi də əlimdən gələni əsirgəməyəcəyəm. Bravo. Necə idi? Yaxşı idi? Əla. Bir dəqiqə. Oo, diqqət.
İndi isə kral lirə heç nəyə və heç kimə inanmayan kafenin bossu zəng edib. Ne istiyor o? Bəli. Bəli. Hə, əfəndim, sizsiniz. Dinliyorum. Axı biz sizi harda aldatmışıq ki? Ne? Neyi düzelememişik ki? Söyleyin bana. Anlatın bakalım, anlatın. Oo, hətta belə. Nə olar? Onda dinleyin. Mən də öz növbəmdə əlimdə olan bu sənədləri böyük məmnuniyyətlə informasiya vasitələrinə çatdıraram və bu informasiya Azərbaycandan, hətta sizin Türkiyə belə ötürülə bilər. Və siz də öz klientlərinizi itirə bilərsiniz. Soruşu klient nədir? Müşteri. Müşterilerinizi itirə bilərsiniz. İstiyorsunuz inanın, istemiyorsunuz inanmayın. Bana ne? Efendim? Ne diyor? Aslı telefonu. Yaxşı gözünü asma. Bilmirəm daha inandı ya inanmadı. Hayat ona deyirəm rəhmətli Stanislavski olsaydı artıq inanmışdı. Neyse. Gel içək. O sağlığa ki her zaman herkesi inandıramam. Bura. Ne sözü? Ay. Bravo. Kalçamı batırdı ne? Ey kadın! Ne kadın? Biz Buna burada imperiyanın taleyini həll edirik. Düzdür. Düş aşağı. Düş. Yemək yiyin mənim xalqım. Düş aşağı. Düş. Al. Deyirəm ay Rasim müəllim, gəlin əyləşin yerinizə, davam eləyək. Gör kalçamı düşdü. Onu da deyim ki biləsiz, bu xalçaya oxşayan xalçanı London muzeyində yerləşdiriblər. Bu cavan oğlan deyəsən xalçanı şəxsən özü görüb. Özü də Londonda muzeylərdən birini səyahət eləyəndə. Bəli, görmüşəm. Amma səyahət edəndə yox, internetdən şəklini görmüşəm. Onu kimsə muzeydən çırpışdırıb, indi isə o Interpol vasitəsilə Hayatlarına bu xaricilər belə imtiləsizlər. Evlərində bir xalça yoxdur ki, muzeydən çırpışdırırlar. Deməli, muzeydəki xalçaların qiyməti evdəkilərdən qat-qat bahadır. Əlbəttə ki. Hətta o 1 milyon evrodur. Ne konuşuyorsun? Əcnəbi oğruların ağıllı başlı işləri var. Biz uşaq oyunu oynayırıq. Gelin bir de bırak. Bir de. Günün qəhrəmanı gəldi. Gənc nəslə eşq olsun. Elə Gəl. təklif eləyərdim ki, bu sağlığı da gənc nəslin sağlığına içək. Olar. Burada. Bir də ona qəbul etişdirək. Deyirəm bəlkə bu tulkadan içsin, hə? Bunu içə bilər deyirsən. Nə bilim valla. De Azat, de gelsin. Hə, de gəlsin yazın. Hə. Gəlin halal çörək yeyək. Bağışla kollega. Son replikam bir tər səsləndi. Deyəsən məsələ yenə də olum ya ölüm üzərində qurulub, hə? Mən demək istəyirəm ki, yəni hamımız fikirləşib bir biznes qura bilərik. Halal pul qazana bilərik. Bircə dəqiqə. Bəlkə bu cavan Don Quixote'un yeni biznes proyekti var hazır şəkildə. Yoxdur, amma oturub birgə fikirləşsək. Yoxdur. Bir dəqiqə. Xaliq müəllim. Bəlkə sizin bu işdə təcrübəniz var, hə? Sözün düzün desəm heç anlayışım yoxdur. Vah. Bəs sizin necə? Ben ümumiyyətlə bu sağlığı içmirəm. Sözünüzü heç bu sağlıq nəsə məndə də getmədi. Getdi. Lap əla getdi. Mən Əzizov Hamlet Akifoğlu getdim. Hara gəlsən? Evə. Hala. Diyan da bəs. Boşum gene köhnə amam, köhnə tas. Vapşe siz düzələmisiniz. Davay, sağ ol. Burada ne baş verir? Heç mən başa düşmürəm. Sən də gedirsən?
Bəli, gedirəm. Amma bax biz nə etmişiksə, haram çörək yeməmişik. Bir adamı öldürməmişik. Kasıbın evinə girməmişik. Yol kəsməmişik. Bax bu pulları sənətimizlə qazanmışıq. Qanunu da pozmamışıq. Bu da Hamlet'in istediği şiire. Millet hanım. Ben de geldim. Hara? Yatmağa. Mən necə başa salım ki, biznes açmaq üçün bacarıq lazımdır. Ay balam, maya lazımdır. Yenə də? Axırıncı dəfədə, bir dəfədə. Ata, mən bəri başdan deyirəm. Qulaq asın, nə mən, nə də Nigar bir də sizin bu tamaşalarda iştirak eləməyəcək. Qutardı getdi, vəssalam. Azad. Azad hara gitti? Ha bir diyen da. Nə olar? Cenab Ali Beyli, hoş gelmişsiniz. Buyurun, buyurun. Eşittiğime göre çok vacip işe göre gelmişsiniz. Öyle değil mi? Buyurun, eyleşin, eşitirim sizi. Amma bizim yox, sizin üçün vacib olan işə görə. Benim? Bizdə olan məlumata görə, siz yaxın gələcəkdə çox maraqlı və çox bahalı bir əşya əldə etmək istəyirsiniz. Maraqlıdır. Çok maraqlıdır. Siz Vergiler Nazirliğindensiniz? Xeyr. Mən 5 ildir ki, orqanlardan uzaqlaşmışam. Amma bizim dairələr hələ də tələb olunanda dəqiq məlumatları əldə eləyirlər. Məni bura gətirən nə bir həftə öncə sizin aldığınız daşqaşlardır, nə də dünənləri əldə etdiyiniz antikvar mebel dəsti. Məni bura gətirən şəxsən sizin patriotik duyğularınızdır. Daşqaşlı, mebelli, hamısı bir yana. Buyurun, buyurun, əyləşin. Təşəkkür. Cənab Polkovnik, siz bu məlumatı belə hardan əldə etmişsiniz? Bağışlayın. Bağışlayın. Mən bunu açıqlaya bilməyəcəm. Məndən əvvəlcədən xəbərdarlıq edirəm, şantaj keçməyəcək. Bunu da bilirik Tariyel müəllim. Biz əksinə sizə yardım əli uzatmağa gəlmişik. Biz istəyirik, sizə saziş təklif eləyək. Maraqlıdır, dinləyirəm sizi. Əvvəla, bir gün siz əldə eləmək istədiyiniz xalçanın yaşını heç cür öyrənə bilməyəcəksiniz. Niyə?
Çünki peşəkar ekspertlərə çıxa bilməyəcəksiniz və təyin eləyə bilməyəcəksiniz ki, xalça hansı əsrə aiddir. Maraqlıdır. Çox maraqlıdır. Buyurun, buyurun. Dinləyirəm sizi. Deməli belə. Muzeydəki xalçanın yaşı 13-cü əsrə aiddir. Lakin onun bir neçə kopyası var. Nə bilmək olar? Bəlkə kimlərsə muzeydəki hadisələrdən istifadə etmək istəyirlər. Uzun sözün qısası Tariyel müəllim. Dünyada qeyri-legal, yəni qara ixtisasçı var. Yalnız onlara etibar eləmək olar. 100% təminatı yalnız onlar verə bilərlər. Qara mütəxəssis olduqlarına görə bu məlumatı sirr olaraq saxlayacaqlar. Onların birini biz öz kanallarımızla tapmışıq və biri günə onları bütün lavazımatları ilə Bakıya dəvət edəcəyik. Mənim üçün bir nəfər yerli mütəxəssis tapıblar. Bircə dəqiqə. Viyana'da İncəsənət Akademiyasını bitirib, Ermitajda ekspert işləyib, adlı sanlıdır. Magister. Magister. Magister bəyəm 100% təminat verir. 100%. Dediyinə görə spektral analizi 100% ancaq Avropada eləmək olar. Görürsünüz ki. Amma 75% təminat verir. Siz də razılaşırsınız. Olanımız budur cənab Əlibəyli. Siqar? Yox, çox sağ olun. Mənim sinəmə düşənim budur. Buyurun. Özdə onu deyim ki, qanararı elə azdır ki, heç onu deməyə mənim dilim gəlmir. Nə bilmək vallah. Rasim müəllim, bilmək olar sizin mütəxəssis bizə neçəyə başa gələcək? 100.000. 100.000? Avro. 100.000 avro. Özünüz fikirləşin, Tariyel müəllim. Əgər xalça həqiqətən qədim olsa, siz bir neçə milyonluq malı 310.000-ə əldə eləyəcəksiniz. Yox, əgər saxta çıxsa, cəmi 110.000 itirirsiniz. Respublikadan məlumat çıxsa, daha xatalı ola bilər. Bizlə sazişə etibar eləyə bilərsiniz. Biz çalışacağıq ki, bu məlumat yayılmasın. Mən üzr istəyirəm Rasim müəllim. Mən vacib bir işdən ötürü zəng eləməliyəm. Tamam yanımdan çıxmışdı. Buyurun, buyurun, əlbəttə. Darıxmayın. Hə? Rasim müəllim, ləngitmədim sizi. Yox canım, yox. Laf yaxşı, çox gözəl. Darıxmırdınız ki? Yox, yox. Laf yaxşı. Bilmək olar sizin faiziniz nə qədər olacaq? Biz insaflı adamlarıq. 10%. 10%. Deməli siz təklif elədiyiniz ekspertizanın ümumi qiyməti 110.000. 110% də garantiya. Lap yaxşı. Deməli belə Rasim müəllim, xalça bura gətiriləcək. Bizim ofisə. Satıcını siz görməyəcəksiniz. Şərtlər belədir. No problem. Siz ekspertə deyərsiniz 18:30-da yarım saat qalmış alverə burada olsun. Mən də bizim eksperti dəvət edəcəyəm. Qoy onlar yaxşısı budur, burada tanış olsunlar. Okey? Okey. Magister.
Rasim müəllim, hoş gelmişsiniz. Hoş gelmişsiniz. Hoş gördük. Deyəsən bir balaca həyəcanlısınız. Ha, biraz var da. Bilirsiniz de beni algı salgı her defa olmur axı. Buyurun. Rasim müəllim, bəs üzr istəyirəm, ekspert hanım. Gəlib. Siz narahat olmayın. Bilirsiniz, təyyarə havaya qalxanda bir saat ləngiyib, amma onlar artıq Bakıdadılar. Mən biraz əvvəl limana zəng vurmuşdum. Dedilər çıxıblar. Harda olsalar indi gələrlər. Lap yaxşı. Tarih müəllim, sizin daha doğrusu bizim ekspert hanım. Ha, siz narahat olmayın, narahat olmayın. Bu saat. Tarih müəllim, Bəli, gələn var buraxaq. bırakın gelsin yanıma. Bir de aşağıda tapşırın. Hürmetli konağımız gelecek. Profesör. Derhal ötürün yanıma. Oldu. Buyurun Rasim müəllim. Bizim ekspert artık buradadır. İşlerimiz de kaydasında. Oh, bu da bizim ekspert. Hoş gelmiş hürmetli magister. Buyurun, buyurun. Tanış olun canablar. Tanış olun. Qədim əşyalar üzrə mütəxəssislər kollegiyasının baş mütəxəssisi Magister Azizov. Magister, cənab magister. Interpartnyor şirkətinin prezidenti, xidmətdən çəkilmiş polkovnik Əlibəyli qulluğunuzda. Mən çox şadam, cənab polkovnik. Əyləşin canablar, əyləşin. Buyurun. Amma mən nədənsə sizin eksperti görmürəm. Yoldadır. Belə mütəxəssislər adətən çalışırlar gözə görünməsinlər. Siz Ermitajda ekspert işləmisiniz? Bəli, Ermitaj. Məndə xoşistlər oyadır, Niva çayı, burada bəyaz gecələr, daha nələr. Yeri gəlmişkən biz bu professorla hansı dildə danışacağıq? Professor poliglotdur. Ona da deyim ki, Türk dilində çox gözəl bilir. Siz Türkçe konuşa bilərsiniz. Çok iyi, çok güzel. Türk dili de bende hoşlar oyadır geçmişe. Maceralarımız olmuştur. Canablar, sigar, buyurun. Yox, mənim öz sinəmə düşəni var. Buyurun, buyurun, buyurun. Sizde çok güzel sigarlar olur. Elbette, elbette ki, elbette. Oh, yüksek keyfiyetli sigar olanda çekmemeyi mümkün değil. What? Lap London yadıma düştü. Onu da deyim ki, mən bir aydan sonra Strasbourg'da keçiriləcək qədim əşyalar üzrə konqresdə iştirak edəcəyəm. Özü də mən bu xalını bir neçə dəfə öz gözlərimlə London muzeylərindən birində görmüşəm. O doğrudan belə qədimidir. Əlbəttə, onun 800-ə yaxın yaşı var. Bu xalı üçün çox böyük sınaqdır. Bilirsiniz, o xalçanın bəxti gətirib. Saxlandığı yerə həmişə su və hava keçdiyi üçün o xalça donub və nəticədə kiflənməyib. Artıq vaxtı. Məni bağışlayın. Cənablar, satıcı gəlməlidir. Mən onu qarşılayıb qonaq otağına ötürməliyəm. Əmin ola bilərsiniz qaydanda xalça mənim əlimdə olacaq. İcazənizlə darıxmayın. Tez Pajamızdır. Hamlet, belə qudurmusan? Hara soxursan özünü? Hara soxuram özüm mən? Neynirəm ki? Ada, mən bu məlumatı əldə eləmək üçün 3000 xərcləmişəm, göylə. Mən bu məlumatı 3 qat aşağı almışam. Sən bu məlumatı hardan almısan? Zondan. Nə? Gətirdin. Danış dala Mango. Bu kimdir? Bu buğaltırdı. Firmanın bütün zibillerini bilən. Nə işdə yatır? Aşıbqa bıraxıb ağıl verir. Danış dala Mayguli. Вы понимаете, mən bir firmada işləyirdim. Kabul edilir. Alanı bilirik, eşitmişik.
Sen əsas şey danış. Vaxtımız azdır. Bu çok vacipti. Bir haftadan sonra çok varlı, çok milyoner biznesmen Avrupa Müzeyi'nden kaçırılmış çok pahalı halçanı almalıdır. Ben size samimi kalpten bunu diyorum. Deməli o artıq dustaqxanadadır. Sen o tanıyorsan. Sizdən gedən gecənin səhərisi mən eşitdim ki, bir nəfər içib ağzından bu məlumatı qaçırıb. Sabahsı günsə Yavaşumalar, siz beni düzgün başa düşün. Benim reisim bilse ki ben bu malumatı yaymış, o может так разозлиться, o beni hatta öldürebilir. Yavaşumalar. siz artıq bu məlumatı yaymısınız. Əgər xatırlayırsınızsa, dünən restoranda özdə bunu təkcə mən eşitməmişəm. Hamı eşidib. Siz bunu çox ucadan dediniz. Mən? Təsəvvür edin, əgər sizin rəisiniz bilsə ki, siz bu məlumatı yaymısınız. Neçə gün ömrünüz qalıb? Ona görə də razılaşsanız daha yaxşı olar. Amma siz artıq hər şeyi bilirsiniz. Sadəcə bir-iki detal. Daha doğrusu desəm, bir-iki yox, 10 dənə detal. Bunu yalnız mən bilməliyəm. Maraqlıdır. Bu səhvə görə onu zonda saxlayırlar. Onun səhvləri çox olub. Gəl. Belə görürəm, siz də artıq halal yolla qazanmağa başlamısınız. Bu bizim axırıncı işimizdir. Ah! Siz tövbə edirsiniz, cənab polkovnik. Yeri gəlmişkən bu rütbə sizə əla yaraşır. Sən də elə həmişəki kimi mırtsan. Neyiniyim? Gəlir. Cənablar, budur. Budur. Buyurun, bakın. Ha? Oxşuyur. Ha, ne diyorsun? Ne oxşuyur? Həmin o Londondan qaçırılan xalçaya oxşuyur. Ümid etmək olar. Bircə dəqiqə. Rasim müəllim, bəs sizin ekspert harda qaldı? Zəng eləmişəm, indi gəlib çatar. Deyirəm, onda vaxt itirməyək də. Elə o gəlib çıxanacaq, siz başlayın da. Olar, Özünüz başlayın. siz qapını Hə? bağlayın. Biz isə artıq başlamışıq. Bircə dəqiqə. Aha. Bunu bura. Burada. Belə. Ne? Ha? Ne oldu? Ha? 75 faiz. Ne 75 faiz? Değil de. 75 faiz söz verə bilərəm ki, bu halının okolo 8 veka yaxın yaşı var. 8 əsir? 8 əsir? Bəli. 8 əsrə yaxın, 800 ilə yaxın yaşı var. Вот это история.
Günaydın. Hoş gelmişsiniz profesör. Hoş gelmişsiniz. Teşekkürler efendim. Ben yubandım, kusura bakmayın. Yok profesör, hiç eybi yoktu. Laf vaxtında gelmişsiniz. Bilirsiniz profesör, indice sizin kolleganız xalçıya bakıp öz fikirlerini söylendi. İndi növbə sizindi. Ben size demiştim teyyare bir saat yuvanır. Ha. Onu da size diyeyim ki profesör bu yakınlarda resmi iş yerinden çok büyük mükafata layık görülüp. Siz ne mükemmel iş görürsünüz profesör. Bu benim peşemdir. Tam Avropa standartlarına uygun. Odur. Hemin halıdır. 13. əsrə aiddir. Tebrik ediyorum. Çok minnettarım profesör. Zəhmət çəktiniz. Hara tələsirsiniz? Yol gelmişsiniz. Rica ederim, əyləşin. Yazıklar olsun. Benim uçağım yakın zamanda geri dönecek. Ben mutlaka qayıtmalıyım. Çok sağ olun. Hoşça kalın. Hoşça kalın efendim. Peki memnun oldum. Haydi bay bay. Çok sağ olun. Buyurun. Sağ olun. Bay. İyi günler hürmetli profesör. Deməli belə. Bəli. Mən indi getməliyəm. Düz bir saata sizi faizinizi çatdıracağım. Hara gelirsiniz? Bağa. Hara? Bağa. Necə yəni getməliyəm? Ne var ki? Biz sizinle şart bağlamıştık axı. Şart? Şart bağlamışıq bilirəm. Qoyun qaçırmıram ki. Necə danışmışıq elə də olacaq. Sizin pulunuz burada olacaq. Sadəcə mənə möhlət ver. Bircə saat. Bir saatdan sonra 110 bin avro. Burada olacaq. Как говорится, bəs mənim bir Abbasım necə olacaq? Hə? Ayağınızı onu bura gətirəcəklər. Arxayın olun. Hamının payı çatacaq. Baba arxayın olun. Hamının payı Yaxşı, çatacaq. siz bilirdiniz ki bahalı bir əşya almalısınız. Niye qabaqcıdan hazırlaşmırdınız? Ha? Ya Allah! Onu mən almıram. Kim alır bəs? Şefim. Sizin şefiniz de var. Bəli. Bəs niye bunu bize qabaqcıdan demirdiniz? İşə bax da. Rasim müəllim. Mən bircə onu deyə bilərəm ki, o iş şəxsiyyətini açıqlamaq istəmir. İstəmir, dayı bulam. İstəmir. Qaldı ki, xalçıya qiymətin bilirik, tarixin bilirik. Orada da gözləyirlər. Çatdırmayın bana, paranızı gətirim. Satıcı da beni gözləyir. Yaxşı. Yaxşı. Tutalım biz bu şərtlə razı. Hə. Biz yerliyik, özümüz yiyik. Bəs o Avropadan gələn eksperti necə razı salaq? Axı onlar gözləyə bilmirlər, qadanalım. Onlarda nisyə, mənlüm sənlüsən, gözlə sabah gəlləm, dəftərə yazmaq, belə şeylər yoxdur, ayıbdır axı. Düzdür. Sizin ekspert gedər mənimlə. Benim maşınımda. Aeroport da yol üstünde. Oradan oraya gecikmez. Hayır, o bizim nəzarətimizdən çıxa bilməz. Onu da belə eləyək. Siz öz maşınınızla gəlin mənim dalımca. Gələrsiniz bağın qabağında saxlayarsınız. Pulları verərəm sürücüyə. O da verir sizə. Öz sürücümüzə. İnanırsınız. Bəli. Vot. Sara! Ne oldu be? Ne kışkırsan? Sara. Ha. Ay Sara. Ha, ne oldu? Xalçamız hanı? Kalça, ha.
O gün üstüne çakır tökülmüştü. Atam apardı Hindis'te. Çizgi ya. Başım çıxmır. Xalça indiyə qədər oradadır. Yəqin ki oradadır da. Mən də heç o gündən görməmişəm. Çay ver bizə. Sağ ol Ejder əmi. 20 şirvanlı xalçanı 200.000 dollara satıb halaldır. Nəsə mənim inanmağım gəlmir. Niyə? Ejder əminin şustur olmağına? Yox, 200.000 dollar. Mən bunu ağlıma sığışdıra bilmirəm. Nə danışırsınız? Ejder əminin Sovet vaxtı sexləri olub, kişi o sexlərdə pullar düzəldib, daşdan pul çıxardım. 200.000 nədir ki onun üçün? Kimdir? Ömrə bağlıdır. Nomer zasekreç. Alo? Bəli. Bəli. Çox yaxşı, çox sağ olun. Çox sağ olun. Mən də sizi təbrik eləyirəm. Sizi də, rəhbərliyinizi də. Narahat olmağa dəyməz. Bu söhbət bizim aramızda qalacaq. Çox sağ olun. Salamat qalın. Hər şey yaxşıdır. Pullar çatıb. Sürücü bağdan çıxıb. Bravo polkovnik, yes! Əla. Nəsə bu xəbər məni heç sevindirmədi. Niyə? Mən elə gəlir ki, axırıncı iş üçün pis məbləğ deyil. Əla. Sabah bunun üstü açılsa, doğrudan da bizim üçün axırıncı iş ola bilər. Allah eləməz. Alıcı görəsən kim deyə, alıcı. Düzü mən də fikirləşmişəm. Əgər Taryel kimi adam bunun işçisidirsə, gör onda bu özü kimdir? Əcəb işə düşdük. Sabah əgər bu işin üstü açılsa, bilsələr ki, xalça həqiqətən də qədimi deyil, onda gərək köçək respublikadan. Düzü, mən də birinci dəfədir ki, halal zəhmət barədə fikirləşdim. Deməli sən də verdin şalvara. Ejder əmi! Ooo, Ejder əmi! Budur gəldi bizim gəmi. Hardasan ha kişi? Necəsən Ejder əmi? Yaxşıyam. Darıxmışıq sənin üçün Ejder əmi. Hardaydın, nə edirdin? Yerin necə də görünür ha Ejder əmi? Darıxı. Getdim havamı Şışıq havası dəyişsin də. Ətcə beləmsən Ejder əmi. Ətcə beləmisən. Sonra nə eləmsən? Sonra xalçanı da sattım. Sağ ol, axır ki sattın. Ləkəliydi. Bir dəfə verdim getdi. Sattın neçəyə? 200 manata. 200 manata, yes! Milli manatla, Necə yəni 200 manata? Necə yəni? Nə oldu? Rənginiz dəyişdi. 200 manat nədir? Köhnə pul. Yeni pulla, milli pulla 200 manata. Kimə verdin? Xalçasıya. Hərif idi. Dedi ki, ləkəsi olmasaydı, lap 250 verərdim. Hərif. Azaddır. Ata, sən niyə belə elədin? Axı mən demişdim Nigarı bu işə qatma. Demişdim axı. Oğlum, abala. Mənim fikrim heç vaxt səni maraqlandırmır. Mənim başqa varyant... Buna bax, atasının qulağına ad boy verdi. Ata hayda. Hə. Gel bir tane buna bak. Nə diye orada? Ata. Ne oldu be? Gel de göstereyim. Ya gel de. Demiştim məlumat tapım ha, uğurlamış xalça haqqında. Hə. Bu da sənin məlumatın. De görək. Xalçanı böyüt də biraz. Bir dəqiqə. O yazılar nədir abala? Sağda. Yazılardakı məlumatdır, tarixi, ha vaxt uğurlanıb, ili. Belə çıxır ki, London muzeyindəki bu xalçanın əkiz qardaşı bizim evimizdə olub, ayağımızın altında, illərlə. Mənim bundan xəbərim olmur. Ejder əmi, bu xalça sizdə hardandır? Mən gözümü açmışam. Hele bu xalçanı evimizdə görmüşəm. Nədir? Ucuz satmışam. Yox, əladır. Nigardır bu. Alo. Alo, Rasim müəllim. Azad mənim iştirak elədiyimi bildi. Bilirəm. Kim dedi ona? Hələlik bilmirəm, amma bir problem var. Nə problem? Azad pulları əlimdən aldı. İndi də bilmirəm hara getdi. Necə pulları? Ne? Alo. Bəli. Azad. Hə, mənəm. Ha sən hardasan? Ha sənin başına hava gəlib. Tez ol, çıx gəl evə. Ata, onlar ki mən də sənin sözünə bir dəfə qulaq asmayım. Ha, abala, sən indi hardasan? Kimsəsiz uşaqlar evində. Necə uşaqlar evində? Sənin aton da var, anon da var. Yetimxanada nə edirsən sən? Heç.
Pulları təhvil verirəm. Mənə mane olma. Necə təhvil? Alo. Ne oldu? Tip oğlu tip. Nigar gələndə onun qabağını kəsib azad, pulları alıb əlindən. Aparıb indi təhvil verir yetimlər evinə. Necə bütün pulları? İyi oldu öyle mi? İkinizi de birlikte yakaladım. Beni nerede ve ne zaman aldattığınızı hemen bildim. Aldattınız beni çocuklar, öyle mi? Sen de. Ben sizi polise vermeyeceğim. Ben buraya iyi bir teklifle geldim. Çocuklar, ben sizinle birlikte iyi bir çalışma yapmak isterim. Esasım fazla para ve büyük bir çalışma olacak. Mən bütün dərdlərə dözəcəyəm. Kədər özü bəsdir, öl deyə çığırmayınca yaşayacağam. Mən hamısını yadımda saxlayacağam. Təbiət sünilikdən daha artıq hörmətə layiqdir. Aha, adamları toplamaq üçün bu pulları alın. Bax, belə, belə. Qaçaq, sənin əlində ox, kaman, sanki bir oyuncaqdır. Kamanla bərk yapış. Efendim, çağırmışsınız? Efendim. Tüm senetleri hazırlıyız. Ben Ben tiyatronu alırım. Alırım. Benim demir Alırsınız. elçeylerim. Axı bu necə ola bilər? Böyük riskə yol verirsiniz. Premyer ilə Evlerin qutarmayın. üstüne gideceğim. Abim, Mızrakları şu verin. çocukların iştirakiyle ben böyle bir enteresan, böyle bir tamaşa gördüm ki bana premiere falan lazım değil. Ben bunlara inanıyorum. İnanıyorum. Sen geç. Bu ses mənə tanış gəlir.
Mənə ağsaqqalımız, böyüyümüz deyirdilər. Deyirdilər sən ucasan, sən hər şeyə qadirsən. Çünki sən kralsan. Bir dəfə yağış məni islatdığı, şaxta məni kəsdiyi və göy gürültuları sözündən çıxıb sakit olmaq istəmədikləri zaman... Tamaşa, əsl tamaşa. Aldığınız xalça kimi. Başka cür ola da bilmez. Ben bilirdim bak bu. Sadəcə qızdırmayla bacarmıram. Qızdırmayla bacarmıram. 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 Kral. Aktyorun tamaşaçıdan yeganə umacağı var. O da tamaşaçının alqışlarıdır. Sizin alqışlarınız bizə çox böyük ümidlər verdi. Bizi yaşatdı, bizi gələcəyə bağladı. Bu isə bizim üçün ən vacib bir məsələ idi.